Müasir dövrdə uşaqlarda yaranan nitq qüsuru problemi ən geniş yayılmış problemdir. Nitq qüsurları, nitq inkişafının gərişməsi uşaqlara normal dərs oxumağa imkan vermir. Əgər bir uşağın nitqi qüsurludursa, bu onun üçün gələcəkdə problem yaradacaq. Bəzən uşağın nitqinin gec inkişaf etməsi valideynin gözündən yayınır. Elə problemin də kökü burdan yaranır. Necə deyərlər? Epilepsiyanın da əlamətləri vardı. Yəni, 2 ayda artıq bu mərkəzdə reabilitasiya görürük və reabilitasiyanın effektini biz hiss eləmişik. Çox sağ olsunlar ki, yəni bizim uşaqlarla necə lazımdır, məşğul olurlar. Mütəxəssislər hesab edir ki, nitqində qüsur olan balacalarla erkən yaşlarından məşğul olunmalıdır ki, gələcəkdə valideynlər heç bir problemlə rastlaşmasın. Ona görə də valideyn uşaqla nə qədər çox ünsiyyətdə olsa, bir o qədər də onun nitqinin inkişafında köməkçi olar. Nitqi ləngiyən uşağın gələcəkdə məktəbdə olan problemləri də üzə çıxır. Yazı və oxu problemləri. Valideyn evdə sadəcə olaraq onun söz bazasını artıra bilər. Hansısa bir şəkillərdən, hansısa bir sujetli şəkillərdən və yaxud da canlı olaraq hansısa bir oyun yerlərinə apardıqda uşağından hansısa bir şeyləri tanış edə-edə, danışa-danışa uşaqda hansısa bir söz bazasını yarada bilər. Amma biz kökə baxsaq və onun haçan dil açdığına baxsaq, gəlib dirənəcəyik 3 yaşına, 4 yaşına və 3 yaşında, 4 yaşında uşaqların nitqi ləngiyir. Mütləq loqopedə və defektoloqa müraciət etsin. Uşağın nitq qüsurunu aradan qaldırmaq üçün bir çox nitq inkişafı mərkəzlərində xüsusi təlim-tərbiyə üsullarından da istifadə edilir. Biz o uşaqlarla, meyvələrlə və kartlarla eyniləşdirmə keçiririk uşaqlarla. İlk öncədən bunları uşaq bilməlidir ki, aid etsin alma. Yəni ki, həm kartlarla, həm yəni ki, əyani vəsait kimi bunlarla uşaq eyniləşdirilməlidir və heyvanlarla və piramida, yəni belə, yəni başqa baş, göz, yəni baxın, uşaq göstərir baş, əgər deyə də bilməsə, əl hərəkətləri ilə baş, göz, göz, biz çalışırıq ki, o uşaq danışsın. Danışıqda yaranan pozulmalar nəticəsində ətraf mühitlə ünsiyyətdə çətinlik yaranır. Buna görə də belə bir qüsurla rastlaşdıqda dərhal mütəxəssisə müraciət olunmalıdır. Müəyyən bir, məsəl üçün, yoxlamalar var ki, övladlarımız öncə, deyək ki, psixoloqun səy nəticəsində bunlar artıq aşkara çıxarılır və dərhal həm loqopedlə, həm də nirpatoloqla qurulan ünsiyyət uşaqlarda bu problemin aradan götürülməsinə çox rahatlıqla köməklik göstərə bilir. Dil nə qədər böyük meydan aça bilsə, fikir də özünü bir o qədər azad hiss edər deyilib. Ona görə də valideynlər övladlarımızın daha səlis nitqə malik olmağını istəyirsinizsə, onda uşağı erkən yaşından bir şəxsiyyət kimi formalaşdırın. Xəyali Həmid, İbrahim Səmədzadə, OTV.